Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Təcili Azərbaycanda hakim özünə qəsd etdi. Ağır cinayətlər məhkəməsinin hakimi həyatına qəsd edib. Nes 24 in əldə etdiyi məlumata görə Salmanov Rahib Vaqif oğlu müalicə aldığı xəstəxananın yuxarı mərtəbəsindən özünü ataraq intihar.